Salam hörmətli izləyicilər, bugünkü video dərsimizin mövzusu artikluna bağlıdır. İkinci hissə olaraq müəyyənlik artiklının izahını hazırlamışam. Müəyyənlik artiklı bildiyimiz kimi D artiklıdır və işlənmə yeri müxtəlifdir. Həm sayılan, həm də sayılmayan isimlərin qarşısında işlənərək həmin mənasını verir. Və bir şey də qeyd edim ki, D artiklı yalnız isimlərin yox, həmçinin say və sifətlərin də qarşısında işlənə bilir. Nə zaman? Əgər sıra sayı varsa, deməli sıra sayının qarşısında D artiklı işlədə bilərik. Əgər sıra sayının qarşısında hansısa bir yəri əvəzliyi, işarə əvəzliyi olarsa, bu halda biz artikl işlədə bilmərik. Məsələn, the first, birinci deyirik və yaxud da his first visit dedikdə, his əvəzliyi olduğuna görə biz orada artikl işlədə bilmirik. Bu hallara diqqət yetirmək lazımdır. Amma isimdən sonra say gələrsə, artikl da işlədə bilmirik. Yenə baxın, room 5, 5-ci otaq. Tərcümədə biz onu sıra say kimi tərcümə edirik. Lakin yazanda onu miqdar sayı şəklində göstəririk isimdən sonra. Əgər əvvəldə olsa, onda o sıra sayı şəklində vəzi artiklı ilə bir yerdə işlədilə bilər. Sifətin üstlüyü dərəcəsi ilə də zi artikl işlədilir. Bu halda sifətə fikir vermək lazımdır ki, qısa hecalı sifətlərdə sonunu est ilə bitirsə, deməli onun qarşısında d artikl olmalıdır. Çox hecalı sifətlərin qarşısında most sözü varsa, deməli onların qarşısında d artikl olmalıdır. Bu xırdalıqları biz sifət mövzusunda da keçmişik. Və bir daha burada da qeyd etdim ki, təkrar yadınızda qalsın. Bütün su hövzələri ilə D artiklı işlədilir. The Pacific, Ocean, Sakit Okean, The Caspian Sea, Xəzər dənizi, The Mediterranean Sea, Aralıq dənizi, The Baikal, Baikal. Lakin göl adlarının qarşısında lake sözünü görürsünüzsə, deməli orada D artiklını işlətmək olmaz. Testdə sizə verilən Lake Baikal və The Baikal variantlarından birini seçə bilərsiniz. Yəni, bir testdə iki cavab olmur. Veriləndə cavab bu ikisindən biri götürə bilərsiniz. Həm D artiklı, həm də lake sözü yanaşı olaraq hansısa bir göl adının qarşısında gəlirsə, deməli, o variant səhvdir. Burada da üstünə xətt çəkərək göstərmişəm. Ölkə və şəhər adlarının qarşısında Z artiklının işlədilmə qaydası. Bəzi ölkələrdə Z artiklı işlədilir, bəzən isə işlədilmir və bu hallara diqqət yetirmək lazımdır. İxtisarla yazılan ölkə adları Z ilə işlədilir. The UK, yəni The United Kingdom sözünün qısaldılmışı The UK-dir, yəni Birləşmiş Krallıq. The USA, The United States of America sözünün qısaldılmışı. Azərbaycan dilində də bu belədir, qısaltma şəklində. Amerika Birləşmiş Ştatları deyirik ABŞ. İngilisində bu cür qısaltmaların qarşısında the artikl işlədirik. Ölkə adlarının yanında state, emirates, republic, federation sözləri olarsa biz bu halda həmin dövlətin ölkənin adının qarşısına the artiklı artırmalıyıq. Məsələn, the Azerbaijan republic, the Russian federation. Burada republic sözü var deyə, federation var deyə qarşısında the artiklını mütləq işlətməliyik. Yox, əgər bu sözlərə rast gəlmirsinizsə, deməli, həmin ölkə adları tək işlənməlidir. Məsələn, The Great Britain, şəhər adı tək işlənməlidir. Beijing, London, Azərbaycan, Baku, Northern Ireland və s. Kənd, şəhər ölkə adları tək işlənir. Lakin bir neçə istisna var. Yəni, aşağıda bu gördüyünüz dövlət və şəhər adları heç də sadə formada işlənmir. Yəni, mütləq D artiklı ilə işlədilməlidir. The Haga, Haga şəhər, The Ukraine, Ukrayna, The Crimea, Krım, The Lebanon, Livan, The Congo, Congo, Argentina, Argentina, The Netherlands, Niderland. Sıra dağları və adalar qrupu D ilə işlədilir. Sıra dağları The Alps, Alp dağları, The Caucasus, Qafqaz dağları, The Himalayas, Himalay dağları, The Ants, Ant dağları. Yəni bu dağ adlarını coğrafiyadan yaxşı bilməlisiniz ki, bunları biləsiniz ki, sıra dağlarıdır və sizə rast gəldikdə qarşısına The artiklı artırasınız. Eləcə də adalar qrupu The British Isles, The Orkney Islands, The Cayman Islands and The Philippines. Bu adalar qrupları da yenə
Z artikli ilə işlədilir. Dağ zirvələri tək-tək adalar, yarımadalar isə əksinə artiklsiz işlədilir. Zirvə yarımadalar Everest, Mount Olympus, Kamalung, Makazbek, Absheron, Peninsula, Penin Peninsula, Balkan Peninsula, Skandinavia Peninsula. Bütün bunlar deməli artiklsiz işlədilir. Zirvə və yarımadalar. Yarımada peninsula sözü, yəni bu sözü də rast gələndə açar söz kimi belə yadda saxlaya bilərsiniz ki, buna rast gəlirsinizsə deməli artikl işlətmək olmaz. Tək dağ adlarında Kilimanjaro, Elbrus, Matterhorn, Rigi və s. bu kimi tək dağ adlarına rast gəlirsinizsə deməli orada yenə artikl işlətmək olmaz. Varlığı tək olan isimlərin və səma cisimlərinin artiklı işlənmə qaydasına baxaq. Varlığı tək olan isimlər dedikdə əslində bunların hamısının varlığı təkdir. Məsələn, ay, günəş, dünya, səma, yer, Mars, Venera, Jupiter bunların hamısının varlığı təkdir. Lakin qeyd edək ki, yalnız planetlərin içərisində yer planetidir ki, D artiklı ilə işlədilir. Digər planetlər isə sadə formada işlədilir. Yəni, artiklsiz işlədilir. Bunların hamısı o zaman artiklə işlədilə bilər ki, onların qarşısında planet sözü gəlsin. Yəni planet sözünü görürsünüzsə, deməli D-ni də əlavə etməlisiniz. Yox, planet sözü yoxdursa, deməli D-də əlavə edə bilməzsiniz. Lakin the earth sözü istisnadır. O həmişə D-ni işlənir. Eləcə də digər the moon, the sun, the world, the sky bu sözlər istisnadır. Yəni bunlar həmişə D-ni işlənir. Baxaq, milliyyət və dillərin necə təqdim edə bilərik? Artikla olarsa nə bildirir? Artiklsiz olarsa nə bildirir? Burada baxarsınız ki, milliyyət adlarının altında verilmiş adlarda sonunda bir neçə hərf işarələnib, yəni qara tün tərəflərlə verilib. Məsələn, British sözündə SH, English sözündə yenə SH, Japanese sözündə ESE. Tərifləri, tün tərəflərlə vermişəm. Bunun səbəbi isə odur ki, yəni bu milliyyət adları tək dəvəcəmdə eyni formada qalırlar. The British ya da A British. A British dedikdə söhbət bir nəfər Britaniyalıdan gedir. Ya The British dedikdə artıq xalq millət olaraq nəzərdə tutulur. An English dedikdə yenə həmin qayda bir nəfər. The English dedikdə isə çoxluq nəzərdə tutulur. Scott dedikdə, Scott dedikdə bir nəfər nəzərdə tutulur. Lakin cəmlənməsi bunun onu göstərir ki, D artiklı işlədərkən o cəmlənir və milliyyəti bildirərkən, çoxluq bildirərkən cəm forma S qəbul edir. Məsələn, the Turks, the Americans, burada da eyni qayda tətbiq olunur. D varsa, deməli, sonuna S artırılır. Lakin burada göstərdiyim sonu bu hərflərlə bitənlərdə isə heç bir şəkildə əlavə etmək lazım deyil. Sadəcə artikla görə tək və ya cəm olduğu müəyyənləşir. Dillər necə göstərilir? Dillərə də nəzər yetirək. Dillər iki cür göstərilə bilər. Əgər təkcə English deyilirsə, deməli dildir. The English language sözü görürsünüzsə, yəni language sözünü görürsünüzsə, deməli qarşısında onun the artiklı işlədilməlidir. Ümumiləşdirək. Məsələn, var bizdə the English, English bir də the English language. Language sözü aydın məsələdir ki, dil deməkdir. Və o sözü görürsünüzsə, deməli, həmin dilin qarşısında D olmalıdır. Əgər eləcə the English görürsünüzsə, deməli, bu milliyyəti bildirir. Eləcə English görürsünüzsə, heç bir artikl olmadan, deməli, bu dili göstərir. Eləcə də bu digər milliyyətlərə, dillərə aiddir bu qayda. Play sözü ilə artiklin işlədilmə qaydasına baxaq. İki cür play məna verir. Bir idman oyunlarını ilə işlənərkən oynamaq mənasını verir. Bir də musiqi alətləri ilə işlənərkən ifa etmək mənasını verir. Əgər oynamaq mənasını verirsə, idman oyunlarının adları ilə birlikdə işlənirsə, heç bir artikl işlədə bilmərik. Ancaq əgər musiqi alətləri ilə işlənərsə və ifa etmək mənasını verərsə, deməli burada artikl olmalıdır. Play the violin. Deməli, skripka da ifa etmək, to play the piano, pianino da ifa etmək, to play the drum, nağara da ifa etmək, to play the guitar, gitara da ifa etmək, to play the accordion, akordeon da ifa etmək, akordeon
bizdeki deməli musiqi aləti olaraq adı qarmondur. Qarmon da deyilir buna, akordeon da deyirlər. Və kompasın cəhətləri. Kompasın cəhətləri sadalandıqda. Məsələn, kompasın 4 cəhəti var. Şimal, cənub, şərq, qərb deyiriksə, deməli biz burada sadalamadan söhbət gedir və heç bir artikl işlətmirik. Şimali Azərbaycan, North Azərbaycan heç bir artikl işlətmirik. Lakin hissə bildirirsə, məsələn, Azərbaycanın şimalı konkret bir hissə bildirir. Burada the artikl işlədilməlidir. Yəni of görürsünüzsə, ofdan əvvəlki hissədə zeni işlədin. Və məkan olaraq in sözünü görürsünüzsə, ondan sonraki demək hissədə kompasın cəhətin qarşısında the artiklını işlədin. Last next sözləri zaman məzmunu bildirərsə, onda artikl işlədilmir. Last week, keçən həftə. Last year, keçən il. Next year, gələn il. Yox, əgər sonuncu və yaxud növbəti mənasını verərsə, bu halda biz burada the artiklını işlətməliyik. The last book, sonuncu kitab. The last station, sonuncu stansiya. The next station, növbəti stansiya. The next room, o biri otaq, növbəti otaq və s. By sözünün önündən sonra nə vaxt artiklı işlətmək olar? Bu, əlbəttə ki, asılıdır by sözünün sözünün mənasından. Əgər yanında tərəfindən kim tərcümə olunarsa, a, an və they artikları işlədilmir. By the car, maşının yanında. Məsələn, he stood by the car, o maşının yanında dayandı. By a little boy, balaca oğlan tərəfindən. Məsələn, the car was broken by a little boy. Maşın balaca bir oğlan tərəfindən sındırıldı. Burada məçul növ olduğu üçün by işlətmişik, yəni tərəfindən mənasını verir. Lakin nəqliyyat vasitəsi ilə işlədildikdə by sözünün sonra heç vaxt artikl işlədə bilmərik. By car, by train, by bus, avtobusla, maşınla, qatarla bu kimi nəqliyyat vasitələrlə ümumiyyətlə işləndikdə the artiklını işlətmək olmaz. Nəqliyyat vasitələrlə nə vaxt ümumiyyətlə artikl işlədilir? Əgər in və yaxud da on sözünü varsa, deməli, biz orada artikl işlədə bilərik. Plus artikl olur. Amma yoxdursa da, biz orada artikl işlədə bilmərik. Artiklın işlədildiyi digər hallara da baxaq. Muzey, qaleriya, gəmi, kinoteatr, mehmanxana, restoran, səhra, qəzet, jurnal, tarixi tikililər, bunların hamısının adı the article ilə işlədilir. Lakin istisna var ki, tarixi tikililər arasında Buckingham Palace və Westminster Abbey tarixi tikililəri heç vaxt artiklinin işlədilmir. Nümunələrə baxaq. The Titanic gəmi adıdır. The ilə işlənib. The Times qazet adıdır. The British Museum muzey adıdır. The Sahara səhra adıdır. The National Gallery Gallery sözünü görürsünüzsə, bilin ki, orada D var. Hotel sözünü görürsünüzsə, sinema sözünü görürsünüzsə, deməli, orada D var. Və tarixi tikililər. The Statue of Liberty, azadlıq heykəli. The Eiffel Tower. O tower sözünü görürsünüzsə, deməli, orada da D artiklı var. Lakin, burada bir neçə xırdın yansı var ki, məsələn, küçə, meydan və yaxud da park adları varsa, orada artikl işlətmək olmaz. Çünki bu tip ərazilər çox vaxt deməli, insan adları ilə adlandırılır. Ona görə artikl işlətmək olmaz. Xaqani Street, Trafalgar Square, Aliyev Park, Məmmədov Street və s. Artiklin işlədilib və işlədilmədiyi, yəni ikili hallar nə vaxtda olur? Bu hansı sözlərdə? Yataq sözü, bed sözündə, TV sözündə, aeroport, stansiya, qala, zoopark kimi yerlər, insan və ya yer adları bildirərsə, materik qitə adları tək gələrsə, eləcə də yemək növləri, breakfast, lunch, supper, dinner, bunlar gələrsə və yaxud günün hissələri, morning, afternoon, evening, ilin fəsilləri, summer, winter, spring, autumn gələrsə biz burada artikl işlədə bilmərik. Bed sözü yataq mənasını verərsə artikl işlənmir. Amma TV sözü, məsələn, televiziya proqramlarından söhbət gedirsə,
Onda da artikl işlədilmir. Qarşı tərəfə baxaq. Artikl işlədiyi hallar bel sözü çarpayı, yəni bir əşya kimi bu mənada işlədilərsə, onda biz orada artikl işlətməliyik. Məsələn, he is sitting on the bed. O çarpayın üzərində oturub. Burada bir əşyanın üzərində oturub. Bu zaman the artikl işlədirik. Və ya TV-dən bir əşya kimi söhbət gedərsə. Məsələn, I bought a new TV. Mən yeni bir televizor aldım. Burada mən əşya nəzərdə tutduğum üçün burada artikl istifadə edirəm. Materik qitə sözləri aid olduqları materikin və ya qitənin yanında gələrsə, bu zaman the artikl işlədirik. Necə ki, language sözü, məsələn, English language deyə bilmirik, the English language deyirik. Eləcə də burada European country deyirik, continent deyiriksə, deməli orada biz the artikl işlətməliyik. The European continent, yəni continent sözünü görürsünüzsə, the artikl olmalıdır. Və digər hallar var idi ki, dedik, yemək adlarıdır, günün hissələridir, ilin fəsilləridir, artiklsiz işlənir. Lakin təsvir edici sifət gələrsə, bu zaman artikl işlədilməlidir. Yəni necə? Məsələn, deyək ki, yaxşı bir səhər yeməyi, a good breakfast və yaxud da dadlı lunch, tasty lunch. Burada növünü yəni, təsvir edir, necə biri olduğunu, necə bir yeməyin növü olduğunu. Onda artikl işlədirik və digər hallar da buna bənzərdir. Bu da bizim bu dərsə, bu mövzuya aid sonuncu video izahımızın son hissəsidir və sizə uğurlar. Have a nice day.